Salam əziz abituriyentlər, növbəti sualımız DİM 20 variant 1-ci qrupdan. Sualda deyilir, çeviri üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtə A nöqtəsindən, baxın, A nöqtəsindən B nöqtəsinə 0,5 saniyəyə çatır. Maddi nöqtənin bucaq sürətini hesablayın. Bu məsələ üçün, bu tipdə məsələ üçün sizə qısa, sadə yol verəcəm və bununla da belə tipdə məsələləri daha tez, rahat həll edəcəksiniz. Uzun-uzadı yazmağa ehtiyac qalmayacaq. Bizə zamanı verir. A-dan B-yə, yəni 120 dərəcəlik dönürsə, dönmə bucağını 0,5 saniyəyə qət edir. Gəlin bucaq sürətini düsturunu yazaq. 2pi bölünsün T. Burada bizə period lazım olacaq. Periodu necə tapacağıq? Biz bilirik ki, 120 dərəcəlik bucağın dönməsinə 0,5 saniyə vaxt sərf edir. Biz də bilirik period 1 tam dövrə sərf olunan zamandır və 1 tam dövrdə 360 dərəcədir. Bəs onda 360 dərəcəyə nə qədər vaxt sərf edər? Buradan T-ni tapsaq, 360 0,5'ə vurub 120 bölsək 1,5 saniyə edər. Gətirin burada yerinə qoyaq. 2 vurulsun pi 3'dür. 3 bölünsün 1,5. Bu deyilir 6 bölü 1,5 4. Deməli, omega 4'dür bucaq sürəti. Biz bunu fi ilə də yaza bilərdik. Amma ən rahat yol budur.